çempionlu uğrunda mübarizə aparır onun komandası və deyərdim ki, bəlkə həmşəkindən daha yaxındır bu tapşırığın yerinə yetirilməsi üçün. Oyuna Qəbələ başladı və dərhal hücuma keçəcəklər. Çox maraqlı bir statistika və reallıq var bu oyun ətrafında. Belə ki, bugünə qədər bu komandalar 18 dəfə üz-üzə gəliblər. Həmin qarşılaşmalardan 13-də Qəbələ qələbə qazanıb. Rəşad Sadiqov sağ cinahda, Tellur Mütəllimov var, amma Ruslan Qurbanov oynadı. Ruslandan Zenyovu ötürməyə dönən top Azovicin önünə düşdü. Azovicin zərbəsini dəf elədi Fərhad Vəliyev. Asta-asta yüklənirlər rəqib qapısına. Daha bir zərbə. Fərhad Vəliyev yenə Zenyovun bu zərbəsindən sonra komandasını qoldan xilas eləyir. Asta-asta qeyd elədiyim kimi Qəbələ yüklənir rəqib qapısına. Ard-arda iki təhlükəli hücum. Əvvəlcə Azovicin, ardınca isə Zenyovun zərbəsini dəf elədi Fərhad Vəliyev. Artıq 5-ci dəqiqədə Fərhad Vəliyevi Qəbələnin futbolçuları ayıltdılar sözün əsl mənasında. İki qüvvətli zərbə ilə Bəxtər Əsanzadə gəldi, amma topu özünə saxlayır Ruslan Qurbanov. Hücumun cinahını dəyişir Asif Məmmədov. Asif hələ ki özü irəliyir, qarşısında Rahil Məlikov var. Asif uzaqlaşır Rahildən, ötürmə qapı qarşısında. Son anda Bəxtiyar topu qaytardı. Ruslan Qurbanovdan gələn baş zərbəsi isə dəqiq olmur. Fərhad Vəliyev qapıda diqqətlidir, indi baxır, diqqətli izləyir rəqib futbolçulara, öz futbolçuların düzülüşünü. Qapı qarşısına göndərilən top, yaxın küncə, qarışıqlıq. Vernidub da qoşulmuşdu hücuma və top yeri gəlmişkən elə Vernidub'a deyib çıxdı. Xəyal Nəcəfov bəzi oyunlarda özünü çox yaxşı tərəfdən göstərdi, meydanın mərkəzində olan bu 19 yaşlı oğlan topla çox rahat rəftar eləyir. Və ümid eləyək ki, gələcəkdə daha da böyük bir məqsədlər üçün yetişən futbolçu olar. Asif Məmmədovun ötürməsi keçmədi. Tellur Mütəllimov təkrar ötürmə və top düz Fərhad Vəliyevin üstünə getdi. Bu isə az sayılı azarkeşlərdir. Yenə komandalarının yanındadırlar Qəbələli fanatlar. Yəqin ki, Qəbələnin bugünkü qələbəsinə inanırlar. Çünki çempionluq mücadiləsində Qarabağı nəfəs-nəfəsə izləyən bu komanda belə oyunlarda evdə xüsusən xal itirməli deyil. Asif Məmmədov ötürmə. Hücum davam edir və yenə xilas olurlar qoldan qonaqlar, amma hücum davam edir Rufan Abbasov. Ricardinho topu meydanda saxladı, rəqibini keçir, Ricardinho ötürmə, Asif Məmmədovun aşırması, Tellur Mütəllimovun zərbəsi yanından keçir. Çox təhlükəli bir hücum, Tellur Mütəllimovdan çox təhlükəli bir zərbə. Və arda-arda iki epizodda qola çox yaxın olur Qəbələ futbolçuları. Roman Qriqarçuk artıq əsəblərinə hakim ola bilmir və bu dəqiqəyə qədər sakit onu izləyirdisə, artıq başlayıb müdaxilə eləyir maçın gedişinə. Qəbələ Sumqayət maçında 21-ci dəqiqə gedir. Qol yoxdur, amma Qəbələ artıq rəqib qapısında olmasa 4 təhlükəli hücum yarada bilib. Asif Məmmədov, o artıq sağ cinahdadır. Təxminən 5 dəqiqədir ki, cinahları dəyişiblər. Asiflə Ruslan, Ruslan artıq sol cinahda. Asif isə sağ cinahda yer alam. Asif Məmmədov. Yanında Rəşad Sadiqov var. Onunla oynuyor. Rəşad Sadiqov mərkəzə Kvekveskiri ötürmə elədi. Kvekveskiri sol cinahda boş Ricardinho-nu gördü. Əla bir ötürmə idi. Ricardinho-dan alladıcı hərəkət. Qapıya zərbə və Fərhad Vəliyev yerindədir. Gürcü futbolçu bu standart vəziyyəti yerinə yetirəcək. Əliyar Ağayev fitni səsləndirdi, Nika Kvekveskiri bir qədər gözləyir, indi topu qapı qarşısına göndərir, qapıya zərbə və top asfəqlə yanından keçir. Qarşılaşmanın 33-cü dəqiqəsində daha bir təhlükəli epizod yaranır Sumqayıtın qapı qarşısında. Ötürmələrlə başladılar bu kür zərbəsini. Nika Kvekveskiri cərimə meydançasına daxil oldu. Ötürmə keçdi. Müdafiəçilər qarşıladılar bu ötürməni. Və bu an Əliyar Ağayev birinci hissənin sonunu bildirən fiti səsləndirir. Hörmətli tamaşaçılar. Fərhad
Fərhad Qıstarovun əvəzinə Sergey Çırnışov oyuna daxil oldu. O da Sumqayıtın yeni transferlərindəndir. Asif Məmmədov, Zeniyov, yenidən Asif Məmmədov. Qarşısında boş zona var Asifin. Qapı qarşısında ötürmə, Zobic və Fərhad Vəliyev zərbəni dəf eləyir. Epizodun davamında isə oyundan kənar vəziyyət qeydə alınır. İkinci hissənin əvvəli də birinci hissəni xatırlatdı hörmətli tamaşaçılar. Yenə Qəbələ hissə başlar başlamaz. Rəqib qapısı önündə təhlükə yaratmağa başladı. Ricardinho. Topu yaxşı saxladı Ricardinho. Qapıya zərbə, Zinyovun zərbəsi müdafiəçilərdən qayıdır. Yenidən Ruslan Qurbanov. Sergey Çırnışov topu az qala alacaqdı onlardan və Sergey Çırnışov indi topu yiyələnir. Sağcınaqda boş futbolçu var, Məhəmməd Qurbanov müdafiədə azlığı da yaxalandı Qəbələ. Məhəmməd Qurbanovdan alınacaq hərəkətlər. Məhəmməd Qurbanov qol! 53-cü dəqiqədə Sumqayıt gözlənilmədən Məhəmməd Qurbanovla hesabda irəli çıxır hörmətli tamaşaçılar. Qəbələdən qol gözlədiyimiz bir məqamda həmin qol Sumqayıtdan gəldi. Pezatosunu məyusdu Samir Abbasov. Müəmmalı bir sevinç göstərirdiyim, ümumiyyətlə emosiya göstərir bu qola. Təbii ki, sevinir. Rəşad Sadiqov. Asif Məmmədov. Qısa ötürmələr. Yenidən Rəşadda ötürmə aldı. Asif qapı qarşısına göndərilən top son anda. Kamran Abdullazadə. Ruslan Qurbanova gələn ötürmənin qarşısını alır. Yenə Nika Kvekveskiri topu gerisindədir. Gürcü futbolcu qapı qarşısına ötürmə eləyir. Qaydan top Qəbələnindir. Offside yox! 1-1! 1-1! İtaliyyədən buradan gəlir. Bəli, qolu Vitali Vernidubdan gəldi. Çox lazımı bir anda Qəbələ üçün lazımı qolu vurdu müdafiəçi. 7 futbolçu cərimə meydançasındadır Qəbələnin. Dönən top Asif Məmmədov. Qeyri dəqiq bir zərbə. Qolun müəllifi Vernidub. Çox lazımı bir anda o qolu vurdu Qəbələ üçün. Hələ vaxt var, az qala yarım saatdan da çox vaxt var. Oynamaq olar. Asif Məmmədov indi özü irəliyir. Ötürmə, Nika Kvekveskiri gəldi, Kvekveskiri və top yandan keçdi. Qəbələ üçün daha bir bəxtsiz an, sanki Kvekveskiri hər şeyi düz eləyirdi, pauza götürdü. Aşırma zərbəsi ilə topu tora göndərirdi, amma az fərqlə onun zərbəsi yandan keçir. Məncə o Zobic. Fit səsləndi, zərbə və Fərhad Vəliyev komandasını qoldan xilas eləyir. Bəli, Ozov üçün bir zərbəli. Araz Abdullayev ekranda görürsünüz, hörmətli tamaşaçılar. İsimli hərəkətlər eləyir, ölkəmizin ən potensiallı futbolçularından biri. Təllur Mütəllimov sağcınaqda, əl hərəkətlərlə yatdı qalar, qapı qarşısına göndərilən top. Kamran Abdullazadə yaxşı oynadı bu epizodda. Bir Abdullah Abbasov. Wicks, Wicks'ın ötürməsi, offside yoxdur, Asif Məmmədov və son anda Ermənikovdan kritik müdaxilə. Samir Abbasov artıq bütün əvəz etmələrindən yararlandı. Riqarçukun isə ehtiyatda daha bir əvəz etməsi var. Maçda isə 80-ci dəqiqədir. Topu itirdi indi Vurğun. Ozovic'in gerisine düşür top. Ama offside yoktu. Ozovic. Ricardinho'nun kömeğine gelip. Uzak küncü gönderilen top. Kapıya zərbə.
Lap yanından keçir. Araz Abdullayev. Diqqət mərkəzinə düşür görüşün 80-ci dəqiqəsində. Asif yıxılmadı, ayaqda qaldı. Cavid Hüseynov. Onun ötürməsi, Ozoviçə çatmadı top. Ricardinho. Asif Məhmədov ötürmə. Asifin qapı qarşısı göndərdiyi top. Oyun davam edir. Qarışıqlıq, Fərhad Vəliyev top ələ keçirdi. Rikəlinin hər şey öz növbəsi ilə birinci bu epizoduydu. Rahim Əlikovun əlinə dəymişdi mi? Top baxaq. Bəli, çox ağır epizoduydu. Diqqətdən baxmaq lazımdır indi. Daha bir hücum. Yox, Zenyov topu ələ keçirə bilmədi. Wicks. Cavid Hüseynov. Asif Məhmədov ötürmə elədi. Asif Məhmədov. Asif cərimə meydançasında daxil oldu. Alınacaq hərəkətlər Asif Məhmədovdan. Ötürmə keçdi. Ozoviç. Qaydan top. Araz Abdullayev. Nə oldu? Daha bir zərbə ola bilər. Araz Abdullayevin daha bir zərbəsi. Fərhad Vəliyev topu tutur. Maçın əsas vaxtının son dəqiqəsində yaxşı imkan qazanmışdı Qəbələ. Qələbə qolunu bəlkə də vurmaq üçün, amma alınmadı. Wicks, Ricardinho, Asif Məhmədov, Asif Kamran Abdullazadənə sığırıldı. Cərimə meydançasına daxil oldu Asif. Ötürməsini elədi. Ozoviç, zərbə, müdafiəçilərdən qayıdır top. Telur Mütəllimov topu özünə saxlayıb, qapı qarşısına ötürmə idi, bu zərbə idi. Adətən mən buna ötürməyə bənzər zərbələr və ya zərbəyə bənzər ötürmələr deyirəm. Sol cinahda birdən-birə iki boş futbolçu var idi, amma Cavid sağ cinahla hücumda biletdirmək qərarına gəlir. Telur Mütəllimovun ötürməsi keçmədi və bu an Əliyar Ağayev penaltı səsləndirir, hörmətli tamaşaçılar. 15-ci turun açılış maçında Qəbələ Sumqayıt oyununda bərabərlik qeydə alınır. Qarşılaşmanın 53-cü dəqiqəsində Sumqayıtın heyətində Məhəmməd Qurbanov hesabı açdı. 59-cu dəqiqədə Vitali Dernyudubdan bərabərlik qolu gəldi, amma bundan artığına Qəbələnin gücü çatmadı və Sumqayıt nəhayət ki Qəbələdən xalla ayrılır.